75 yaşlı qadın günəbaxan tumu çırtlamağı sevdiyi üçün xərçəng xəstəliyinə tutulub. Rusiyanın Kuzbas vilayətinin sakini hədsiz çox günəbaxan tumunu çırtladığı üçün dilində bədxəstəli şiş aşkarlanıb. Bu haqda Kuzbas adına klinik onkoloji dispanserdən məlumat verilib. Xəstə tum çırtlamağı hədsiz çox xoşladığını etiraf edib. Daha sonra dilindən yaraların çıxdığını və kiçik xoraya çevrildiyini deyib. Nəticədə dil şişməyə başlayıb və yaxınları qadını həkimə aparıb. Qadın dil ucu xərçəngi diaqnozu ilə baş və boyun şişləri şöbəsinə yerləşdirilib. Onkoloqlar cərrahi əməliyyatla orqanın bir hissəsini kəsib. Lakin bu, xəstənin nitqinə heç təsir göstərməyib.